Və sonda asan xidmətə 50 milyonuncu vətəndaş müraciəti qeydə alıb. Müraciət şəxsiyyət vəsiqəsi almaq üçün valideyni ilə birgə asan xidmət mərkəzlərindən birinə yaxınlaşan Balaca Turan Haşımova məxsusdur. Bundan əlaqədar asan xidmət mərkəzində tədbir keçirilib və Turanın futbol olan istəyini nəzərə alaraq Qarabağ Futbol Klubunun üzvləri dəvət olunub. Klubun baş məşqçisi Qurban Qurbanov və komandanın üzvləri Turana klubun forması və imzalı top hədiyyə ediblər.